ər müəllimlərin işi qəbulu və sertifikasiyasına hazırlaşan namizədlər. Mən bu dəfə Təhsil Nazirliyinin kurikulum üzrə qiymətləndirmə çərçivəsində olan növbəti mövzunu sizə izah edəcəm, təqdim edəyəcəm videosunu. Yəni mövzumuzu qeyd edirsiniz. Azərbaycan Respublikasında ümumi təhsilin dövlət standartları. Mövzu belə deyim ki, çətin gəlir bəzi namizətlərə, amma heç də çətin deyil, sadələşdirilmiş izahı. İnanın ki sizə çox faydalı olacaq və onu da nəzərinizə çatdırım ki, dərslərimizə qoşulmaq üçün 055923361 və ya 0702961196 WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək mövzuya və mütləq e, həmişə olduğu kimi dəftərlərinizə qeydlərinizi edirsiniz. Deməli, Azərbaycan Respublikasında ümumi təhsilin dövlət standartları 3 iyun 2010 qərarına əlavə kimidir bu, yəni Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 29 sentyabr tarixli 361 nömrəli qərarı ilə təsdiq edilmişdir. Dövlət standartları nələri müəyyən edir? E, yəni yeniliklərə əsasən hazırladığım bir videodur. E, dövlət standartları aşağıdakıları müəyyən eləyir. E, deməli, yaxınlaşdırım mən bunu. Ümumi təhsilin məzmununu, məzmun. Ümumi təhsilin idarə olunmasını, ümumi təhsilin maddi-texniki və tədris bazasını, ümumi təhsilin infrastrukturunu. Ümumi təhsil sistemində təhsil verənlərin keyfiyyət göstəricilərini. Ümumi təhsil pilləsində təhsil alanların bilik, bacarıq və vərdişlərinin səviyyəsini. Məktəbə hazırlıqda, ibtidai, ümumi, orta və tam orta təhsil səviyyələrində tədris edilən məşğələ və fənlər üzrə ümumi təhsil nəticələrini. Ümumi təhsilin səviyyələrində tədris edilən məşğələ və fənləri, ümumi təhsilin səviyyələri üzrə həftəlik dərs və dərsdən kənar məşğələ saatlarının ümumi miqdarını, ümumi təhsilin təşkilinə verilən ümumi pedaqoji tələbləri Ümumi təhsil biləyində təhsil alanlarda formalaşdırılan səriştələri, tam orta təhsil səviyyəsində təhsilin təşkilini, ümumi təhsil sistemində şagird nailiyyətlərinin qiymətləndirilməsi və monitorinq sistemini. E, yəni mən bunların hər birini e, ayrı-ayrılıqda izah edəcəm. Deməli, dövlət e, standartları, məktəbə hazırlıq və ümumi təhsil fənləri üzrə məzmun standartlarının və kurikulumlarının hazırlanmasında əsas götürülür. Bir də bunun bir qeyd kimi yazırsınız ki, dövlət standartları 5 il müddətinə qüvvədədir. Neçə il e, qüvvədədir? 5 il müddətinə. İndi gəlirik elə 1-ciyə, ümumi təslim məzmununa. Baxın, ümumi təhsilin məzmununda nələr var? Yəni mən bunları elə ümumi şəkildə belə dedim də, konspektləşdirilmiş, sadələşdirilmiş izah formasında sizin nəzərinizə çatdıracam. Yəni məzmunda nələrdən danışırıq? Elə bil ümumi təhsilin mövzusu, bax belə düşünün də. Kurikulumun prinsipləri var. Şagird yönümlülüyü, şəxsiyyət yönümlülüyü, məsələn, bax inteqrativlikdir, nəticə yönümlülüyüdür. Yəni bunlar, bunları düşünün, bunlar haqqında olan o məlumatı e, yəni yadınıza salın, nəzərinizə e, nəzərinizə çatdırım ki, onları düşünün. Onla, onlar onlar e, kimidir də, belə deyim. Baxın, e, yəni ki, burada təhsil alanların yaşına, fizioloji, psixoloji xüsusiyyətlərinə uyğun olaraq onların əqli, fiziki, mənəvi, estetik inkişafının, müstəqil əmək və təhsil həyatına hazırlanmasının, cəmiyyətin fəal və təşəbbüskar özvi kimi formalaşdırılmasının təmin olunmasıdır. Yəni o, o müəyyən potensialın reallaşdırılması və inkişafı üçün etibarlı zəmin yaradılması. Yəni şagird şagirdə verilən təhsil elə olmalıdı ki, həm onun savadını formalaşdırsın, yəni biliyə olsun, həm də ki, inkişaf ettirmiş olaq biz şagirdləri. Bax, bunlar məzmunda öz əksini tapır. Sonra gəlirik ümumi təhsilin idarə olunmasına. Burda bizim əsas açar sözlərimiz nələrdir? Deməli, ümumi təhsilin idarə olunması açar sözlərimizə qeyd edirsiniz. Hesabatlılıq, məsuliyyətin bölüşdürülməsi və inkişafın monitorinqi prinsipləri əsasında həyata keçirilir. Yəni ki, idarə olunmadan Məsələn, idarə edən şəxsi düşünün. Hər hansı bir, e, yəni belə dedim də, məsələn məktəb düşünün və məktəbin idarə olunmasını, orada e, nələr olur idarə etmədə? Yəni e, hesabatlılıqdır, məsuliyyətin bölüşdürülməsidir və inkişafın monitorinqi. E, hesabatlılıq deyəndə, baxın Əla bilki belə deyək də sadə formada. Hər bir e, məsələn məktəbin e, kollektivi, müəllim heyəti, yəni onlar direktorun qarşısında hesabat verir. Direktor təhsil şöbəsinin, təhsil şöbəsi e, təhsil nazirliyinin, yəni hesabatlıq müəssisənin fəaliyyətində iştirak edən hər bir kollektiv üzvünün qarşılıqlı hesab e, hesabat vermə yolu ilə tapşırılmış iş sahəsində cavabdehliyini və vəzifə məsuliyyətini təmin edir. Yəni sən kiminsə qarşısında hesabat verəndə daha məsuliyyətli olursan. Bu mənada, bu anlamda. Məsuliyyətin bölüşdürülməsi isə, yəni bu da mütləqdir, vacibdir. İdarə olunma prosesində demokratiklik, şəffaflıq və sistemlilik yaratmaqla nəzərdə tutulan tədbirlərin icrasına çevik nəzarət mexanizminin tətbiqinə xidmət göstərir. Yəni məsuliyyət dəyərləri, məsələn, işinə qarşı məsuliyyətli ol, yəni bu baxımdan da çox önəmlidir məsuliyyətin bölüşdürülməsi. İnkişafın monitorinqi isə, yəni elə bil ki, o e, inkişafı izləmək, yəni həyata keçirilən fəaliyyətlərin məqsədə uyğunluğunun aşkara çıxarılması, şagird nailiyyətlərinin və pedaqoji işçilərin peşəkarlıq səviyyəsinin dinamikasının izlənilməsi yolu ilə perspektivlərin, yəni o hədəflərin, gələcəyə dair hədəflərin müəyyənləşdirilməsini, habelə zəruri hallarda idarəetmə sistemində müvafiq dəyişikliklərin aparılmasını təmin edir. Və bu ümumi təsmin idarə olunması ilə bağlı ə, məsələlərdir. Onda deyim ki, maksimum ə, test kitabından ə, sizə izahlar təqdim edəcəm testlər. Orda da belə ə, yəni bu cür suallar test ə, testlərimiz çoxdur, e, yəni mənim özümün müəllif olduğum maksimum test toplusundan söhbət gedir. Deməli, ümumi təhsilin dərarı olmasında üç açar sözümüzü qeyd etdik. Sonra burada qeyd edirsiniz ki, testlərdə düşür ümumi təhsilin idarə olunması dövlət ictimai xarakter daşıyır, dövlət ictimai xarakter daşıyır. Ümumi təhsil müəssisələrində ali idarət orqanı ictimai əsaslarla fəaliyyət göstərən pedaqoji şuradır deməli bununla yanaşı idarəetmədə demokratikliyi və şəffaflığı daha yüksək səviyyədə təmin etmək məqsədi ilə ümumi təhsil müəssisələrində ictimai asaslarla fəaliyyət göstərən özünü idarə orqanları yaradıla bilər. Daha sonra deməli ümum təhsilin maddi-texniki və tədris bazasından danışsaq, yəni maddi-texniki və tədris bazası deyəndə burada nələr nəzərdə tutulur? Baxın, məsələn, laboratoriyalar, emalatxanalar, idman vəqtləri, tibb otağıdır, bufet və ya yeməkxana, təsəlləxanalar, yəni şagirdlər, təhsil verənlər, müəllimlər üçün mebel avadanlığıdır, informasiya kommunikasiya texnologiyalarıdır, audio, yəni e, səs, vizual görüntü avadanlıqları, tədris əyani vəsaitləridir təslih vermə bədii ədəbiyyat fondudur. Yəni bax bunları qeyd edə bilərik. Sonra ümumi təhsilin e, infrastrukturuna e, deməli nələr aiddir? İnfrastruktur deyəndə isə təhlükəsiz təhsil şəraiti, yəni sən orada rahatlıqla təhsil ala biləsən. Pedaqoji kadrlarla, yəni e, müəllim heyətidir, e, öyrədənlər deməli pedaqoji kadrlarla təminatdı. Təhsil fəaliyyəti üçün zəruri imkanlara malik binalardı. Yardımçı binalar və qurğulardı. Sadə idman təlim meydançaları və qurğuları, müvafiq kadrlarla təmin olunmuş tibb, İŞ e obyektləri, kitabxana, rabitə, su, istilik, elektrik sistemləri, internet xidməti daxildir. Ə daha sonra gəlirik ümumi təhsil sistemində təhsil verənlərin keyfiyyət göstəriciləri. Yəni burada çətin heç bir şey yoxdur. Təhsil verən necə olmalıdı? Bizim o e, düşüncəmizdəki müəllim obrazı, əsl müəllim obrazı. Yəni e, necə olmalıdı? Baxın. Bizim düşüncəmizdəki e, təbii ki bu dəyənlərə uyğundusa. E, deməli, məsələn Bələdədə iqtisalı üzr dövrün tələbatına uyğun elmi nəzəri biliklərə sahib olmalıdır. Yəni yenilikləri daima öyrənən, ünsiyyət qurmaq, uşaqlarla həssas münasibət münasibət qurması qurma və iş bacarığına yəni yelanmış olmalıdır axlaqi mənəvi keyfiyyətlərə, pedaqoji etikaya və mədəniyyətə sahib, əməkdaşlıq, tədqiqatçılıq, yəni araşdırma, özünü təhsil və idarəçilik bacarıqları, işlədiyi məktəbdə ictimai tərasında hörmətə və nüfuza malik olmalıdır, cavabdehlik, məsuliyyətlik e, bu kimi keyfiyyətlər e, olmalıdır. Yəni ümumi təhsil sistemində təhsil verənlərin keyfiyyət göstəriciləri deyəndə əlbəttə bunlar nəzərdə tutulur. Ümumi təhsil pilləsində təhsil alanların bilik, bacarıq Və vərdişlərinin səviyyəsi deyəndə burda nə nəzərdə tutulur? Yəni ümumi təhsil pilləsində təhsil alanların bilik, bacarıq və vərdişlərinin səviyyəsi ümumi təhsilin hər bir səviyyəsi üzrə təsdiq olunmuş təhsil proqramları üzrə qazandıqları təhsil nailiyyətlərinin səviyyəsi ilə müəyyən edilir. Məsələn, 5-ci sinifdə, 6-cı sinifdə, 7-ci sinifdə nəyə nail oldu? Bu məsələlər. Sonu burada gəlirik məktəbə hazırlıqda, ibtidai, ümumi orta və tam orta təhsil səviyyələrində tədris edilən məşğələ və fənlər üzrə ümumi təhsil nəticələrinə. Yəni burada nəyisə əzbərləmək lazım deyil. Bunları mən yazılı şəkildə də yerləşdirəcəm bu videonun rəylər bölməsində. Yəni bunu oxuyun və başa düşməyə çalışın. Məsələn, məktəbə hazırlıqda uşaq nəyi bilməlidir? İbtidai təhsil səviyyəsində nəyi bilməlidir? Daha sonra dəyək ki, nəyi bilməlidir, bacarmalıdır məqamları. Və ya xod, məsələn, gəlirik digər, yəni səviyyə o müəyyən belə deyək də, mərhələlərdə, etaplarda nələri bilmə, öyrənmə məsələlərinə, ümumi təhsil səviyyələrində tədris edilən məşğələ və fənlər آه, مش به فن لری qeyd etsək, ümumi təhsil səviyyəsində, yəni tədris edilən məşğələ və fənlər məktəbə hazırlıqda, ibtidai təhsil səviyyəsində, ümumi orta təhsil səviyyəsində, tam orta təhsil səviyyəsində, yəni bunlarla bağlı məqamlardır. Sonra gəlirik ümumi təhsilin təşkilinə dair ümumi pedaqoji tələblər. Bu da çox vacibdir. Bu hissə və onu nəzərinə çatdırım ki, bu hissədən qəbul imtahanına xüsusən son illər ümumiyyətlə həmişə suallar düşür. Son illər isə situasiya tipli testlər düşür və burada müəyyən dəyişiklik var, əlavələr var. Yəni ümumi təhsilin təşkilinə dair môn um, pedaqoji tələblərdə, pedaqoji prosesin tamlığından danışırıq. Yəni bu proses təhsil prosesi tam olmalıdır. Həm öyrətməlisən, həm inkişaf ettirməlisən, həm də ki şagirdə tərbiyələndirməlisən. Təhsildə bərabər imkanların yaradılması, hər bir şagirdə eyni imkanlar yaratmaqdır. Yəni ayrı seçiciliyə ə yol vermirsən. Şəxsət yönümlülük şagirdin həm beyninin inkişaf etdir, savadını, həm ünsiyyət, həm də ki, psixomotor, yəni hərəkət bacarıqlarının inkişaf etdir. Şagird yönümlülük, yəni şagirdin marağının, arzusunun, potensialının nəzərə alınması ilə inkişaf yönümlülük, o şagirdlərin təhsil nailiyyətlərinin təhlilindən alınan nəticələr əsasında onların inkişaf perspektivlərini ehtiva edən kompleks tədbirlərin həyata keçirilməsi. Yəni e, inkişaf ettirilmə məqamları, fəaliyyətin stimullaşdırılması çox önəmlidir. Yəni stimul, ruh, həvəsləndirmə, dəstəkləyici mühit, həm e, səliqəli sinif otağıdır, maddi-texniki təminatdır, həm də ki, düzgün münasibət, sosial psixoloji mühit məqamları inklüzivliyin əlaməti inklüzivlik, yəni e, inklüzivlik e, elə bil ki, e, belə deyim də, xüsusi qayğıya ehtiyacı olan uşaqlarla bağlı e, məsələlərdir. Yəni təhsil hər bir kəsə, e, o, sağlamlıq imkanlarından aslı olmayaraq, belə deyim ki, bütün şagirdlərə əl çatan olmalıdır. Və sonra burada məktəb-valdeyin əlaqələrinin tənzimlənməsidir ki, bu da çox önəmlidir. Yəni uşaqla valideyin də ə evdə maraqlanmalıdır, məşğul olmalıdır. Məktəb-valdeyn əlaqələrinin tənzimlənməsidir bu. Sonra gəlirik ümumi təhsil sistemində şagird nailiyyətlərinin qiymətləndirilməsi və monitorinq sistemi. Yəni burada monitorinq nədir deyirlər? Məsələn, təhsil şöbəsi gələcək monitorinqə və yaxud məktəbin öz daxilində monitorinq. Yəni o elə bil ki, qiymətləndirilmədir, inkişafa inkişafı izləmək, bax bu məqamlardır burada. Özəçsin taparıq. Ümumi təhsil pilləsində təhsilanlarda formalaşdırılan səriştələr budur. Belə deyim ki, e, yəni bir yenilikdir. Ona görə də e, bunu da xüsusən qeyd edirsiniz. Bununla bağlı da testlər son illər e, qarşınıza çıxacaq, yəni düşür. Deməli, ümumi təhsil pilləsində təhsilanlarda formalaşdırılan səriştələri qeyd edirsiniz. Təfəkkürlə bağlı səriştələr, fəaliyyətlə bağlı səriştələr, bir də dəyərlər. Deməli bunlardan danışsaq, yazırsınız. Təfəkkürlə bağlı səriştələr, yəni təfəkkür nədir? Dərk etmənin belə demdə ən yüksək səviyyəsi, ali psixi fəaliyyətdir. E, bura aid də məsələn yaradıcılıq, yəni kreativlik, yaradıcılıq təfəkkürə aid bir şeydir də, düzdürmü? Tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə, müstəqil öyrənmə, beyinlə bağlı məqamlar. Fəaliyyətlə bağlı səriştələr məsələn ünsiyyətdir, əməkdaşlıqdır, rəqəmsal savadlılıqdır, maliyyə savadlılığı, informasiya savadlılığı. Dəyərlər isə məsələn milli kimliyin dərki, sən dərk eləyirsən ki, kimsən, yəni hansı millətdänsən, milli iftixarı səfəl vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratik insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmətdir. Deməli bu təfəkkür təfəkkürlə bağlı səriştələr, daha sonra fayl fəaliyyətdə olan səriştələr, bir də dəyərlərdə olan səriştələr. Bax bu hissəni də xüsusən yadınızda saxlayın. Yəni bunlarla bağlı ayrıca videolar da sizə təqdim edəcəm ki, daha da yaxşı yadınızda qalsın. Yəni belə deyim də e, hansı ki hissələr, e, hansı ki məqamlar xüsusən yeniliklərdir və ümumən bu özü bir belədim də yeni izahlardır, yeni e, proqrama əsaslanır. Amma e, bəzi yerləri var ki, onları e, ay testlər daha çox e, tərtib olunduğu üçün həmin hissələri xüsusən sizin nəzərinizə çatdıracağam. E, testlərdə, həmçinin belə ayrıca videolar şəklində də bir də gəlirik tam orta təhsil səviyyəsində təhsilin təşkili məsələsinə. Yəni tam orta təhsil səviyyəsində təhsil hansı istiqamətlər üzrə təşkil olunur? ə təbii ki, mövcud qanunvericiliyə uyğun olaraq meyl və maraqları, potensial imkanları nəzərə almaqla. Bax belə, mən bu videoda nədən danışdım? Dövlət standartlarından danışdım Azərbaycan Respublikasında ümumi təhsilin dövlət standartları. Artıq bunların hər biri sizin üçün aydınlaşdı mənim elə gəlir ki, yəni ümumi təhsilin məzmunundan danışdım, ümumi təhsilin dərə olunmasından, ümumi təhsilin maddi-texniki və tədris bazası, ümumi təhsilin infrastrukturundan Mümtəz um, sistemdə təhsil verənlərin müəllimlərin, yəni pedaqoqların keyfiyyət göstəricilərindən, təhsil alanların ə, bilik, bacarıq və vərdişlərinin səviyyəsindən, məktəbə hazırlıqda, ibtidai, ümumi, ə, orta və tam orta təhsil səviyyələrində tədris edilən məşğələ və fənlər üzrə ümumi təhsil nəticələrindən danışdım. Həmçinin ümumi təhsil səviyyələrində tədris edilən məşğələ və fənlər, ə, yəni bundan başqa ə, belə deyim də məşğələ və fənlər hansılardı, yəni bunları bu hissələri oxuyarsınız. Daha sonra ümumi təhsilin təşkilinə dair memleqozi tələblərdir. Ümumi təhsil sistemində şagird nailiyyətlərinin qiymətləndirilməsi və monitorinq sistemi, ümumi təhsil pilləsində təhsil alanlarda formalaşdırılan sərişdələr, bir də tam orta təhsil səviyyəsində təhsilin təşkili. Belə növbəti videomuzda isə kurikulum nədir? Bax, bununla bağlı danışacağam. Kurikulumun əsas terminləri. Odur ki, izləməyinizi tövsiyə edirəm. Videoları maksimum sayda paylaşın. Hər bir kəs hər bir namizəd faydalanıb bilsin. İzlədiyiniz üçün təşəkkürlər. Kanala abunə olmağı da unutmayın.